Ağdam, insanoğlunun nə qədər vəhşi ola biləcəyinin bariz nümunəsidir. Ağdam düşmənin bioloji tərəfdən insan kimi görünməsinə baxmayaraq əslində heç bir xüsusiyyətinə görə insan olmadığının sübutudur. Düşmənin işğalçılığı hansısa bir tələbatdan deyildi. Vəhşilik, heyvani bir hissdən ortaya çıxmışdı bu işğalçılıq. Ermənilər 30 ilə yaxını demək olar ki, hər gün mütəmadi olaraq yox etmişdi adamı. Bu təkcə daşını qayasını məhv etmək deyil. Təbiətini, bitki örtüyünü, oksigen verən ağaclarını belə məhv etmişdilər. Ağdamı gəzərkən gördüyüm bir mənzərə düşmənin əsl kimliyini təsdiq edirdi mənə. Hər yeri dağıdan, yox edən düşmən bir neçə yeri məxsusi olaraq tam dağıtmamışdı. Yəni bizə göstərmək üçün saxlamışdı. Gördüğünüz məscid qiyaslı məscid. Bu məsciddə düşmən donuz saxlayıb. Məhz İslam məbədi olduğu üçün buranı donuzxanaya çevirmişlər. Məscidin nə minarəsi qalıb, nə də dam örtüyü. Ətrafındakı yaşayış məntəqələri və digər obyektlər tamam dağıdıldığı halda bu abidə də Cümə məscidinin taleyini yaşamışdı. Bu əslində simvolik bir məna daşıyırdı. Çünki heyvan saxlamaq üçün başqa yerlərdən də istifadə edə bilərdilər. Rayonun müxtəlif yerlərində, hətta fermalarda mövcud idi. Ancaq onları dağıdaraq məscidlərimizi donuz tövləsinə çevirməklə İslam ümmətinə simvolik mesaj verməyə çalışırdılar. Məscidin nə minarəsi var, nə dam örtüyü var. Heç nəyə qalmıyıbdı. Düşmən hətta məscidin qalıqlarına belə aman verməyibdi. Və gördüyünüz yer ümumi zaldır məsciddə. Göründüyü kimi saman saxlayırlar burada. Çıxarkən də samanları da yandırıblar. Yəni əllərindən gələcək ən qorxunc, ən pis nə varsa etməyə çalışırlar məscidə. Şahbulaq qalası qardaşın qardaşla müharibəsindən, Bayatların Bayat qalasından sonra Pənahəli xanın stratejik ikinci qalası idi. Şəki xanı Hacı Çələbi xanın, Şamaxı xanı Hacı Məhəmmədəli xanla birləşərək Qarabağ xanlığının Bayat qalasına hücumundan sonra Şahbulaq qalası kimi bir qalaya ehtiyac yaranmışdı. 1751-ci ildə tikilən Şahbulaq qalası 270 yaş olmasına baxmayaraq 30 ilə yaxın əsrlik yaşasa da hələ də xam məğrurluğu ilə mən buradayım deyir. Hazırda Pənahəli xanın tikdirdiyi qalanın qarşısındayım. Ermənilər hər yeri dağıtmış olsalar da yeganə bu qalaya toxunmuyublar. Səbəbi isə bu qalanı özünküləşdirmək olubdu. Belə ki, qalanın qədim erməni qalası olduğunu iddia edir və qalanı muzey abidəsi kimi təqdim edirlər və bizim tarixi Azərbaycan tapıntılarını, qalıqlarını, eksponatlarını burada erməni abidələr kimi təqdim edirlər.
Ağdamı 10 noyabr bəyannaməsinə əsasən təhvil verərkən həmin o eksponatları da oğurlayıb, yəni Azərbaycan eksponatlarını oğurlayıb özlərinə aparmışlar. Muzeyin demək olar ki, Qala Muzeyinin içərisində gördüyünüz kimi burada eksponat üçün hazırlanmış yerlərdir və hamısı dağıdılmış, oğurlanılmış. Hətta belə bir şey göstərim sizə. Burada izdaniya iz Tigranakert. Diqqət etsəniz burada müşahidə etmək olar ki, hansı tarixi abidələri bunlar özünküləşdiriblər. Baxın, qədim tapıntılar, qədim insan sümükləri, qədim məzarlardır. Hamısı Azərbaycan məzarları, tapıntılarıdır. Ancaq onlar özlərinin olduğunu iddia edirlər. Bəli, bura Pənahəli xanın tikdirmiş olduğu qədim qaladır. Gördüyünüz kimi, demək olar ki, qalanı qoruyub saxlayıblar. Bunun da səbəb qeyd etdiyimiz kimi qalanın özünküləşdirilməsi olub. Bir də burada sizə bir şey göstərmək istəyirəm. Bu qalaya ziyarətçilər üçün kəsilmiş biletlərdir. Hansı ki, ziyarətçilər bu biletləri pul müqabilində əldə edib. Özünkülər kimi, yəni erməni tarixi əsərlər kimi təqdim edilmişlər. İnşallah heç olmasa bu qala salamat qalır. Erməni arxeoloq Hamlet Petrosyan tərəfindən qala ətrafında qazıntı işləri aparılıb. Qədim yaşayış yerləri və qəbristanlıqdan Azərbaycan tarixinə aid bütün tarixi abidələri saxtalaşdırmağa cəhdlər ediblər. Arxeoloji ekspedisiyanın rəhbəri Petrosyan erməni kivlərinə qalada qazıntı işləri aparan zaman qızıl məmulatlarından ibarət zərgərlik qalıqlarının tapıldığını da deyib. Qazıntılar nəticəsində Azərbaycan memarlığına aid qüllələr, bir sıra abidələr aşkar edilərək Ermənistana göndərilib. 150 hektar sahəyə səpilənmiş Şahbulaq qalasının ətrafında orta əsrlərə məxsus tikililər, yeraltı sərdabələr və sairələr aşkarlanıb. İndi isə onlardan iz belə qalmıyor. Aprel döyüşlərində biz Lələtəpə kimi böyük bir yüksəkliyi əldə etmişdik və demək olar ki, Vətən müharibəsinin ilk qığılcımları idi onlar və ilk qələbəni daddığımız vaxt idi. Bir maraqlı bir şey tapdım. Deməli burada Aprel döyüşləri ilə bağlı hansısa bir eksponat olubdu. Və həmin eksponatı ermənilər hətta 2016-da olan Aprel döyüşlərini, yəni qələbə kimi təqdim etməyə çalışırlar. Və bu da ermənilərin hansı xislətdə, hansı xülyalarda yaşadığını görməyimizə bir daha şərait yaradır.
hal-hazırda hər birinizi həm duyğulandıracaq, həm də kədərləndirəcək bir yerə gəlib çatmışıq. Milli qəhrəmanlarımız Allahverdi Bağırovun və Əlabbas İskəndərovun məzarlarının olduğu yerə yaxınlaşırıq. Allah hər ikisinə rəhmət eləsin, ruhları şad olsun. Biz 30 ildir milli qəhrəmanlarımızın məzarına həsrət qalmışdıq. Və həmin milli qəhrəmanlarımız ki, düşmən həqiqətən də qan utdurmuşdular. Azərbaycan torpaqlarının müdafiəsində şəhid olmuşdular. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 1003 həyatı xilas edib şəhid olan nəhəng adam, dahi komandir. Döyüş yolu haqqında onlarla rəvayətlər dildən dilə dolaşsa da bir gerçəkliyi var ki, mübarizlərin, Fəridlərin, Raqufların, Poladların yoluna rəhbər olan şəhidlərdən oldu. Xəyalını qurduğu müasir Azərbaycan gəncliyi onun ölümündən 28 il sonra nəhəng ordu oldu, vətəni müdafiə etdi, məzarını əsirlikdən xilas etdi. Ruhun şad olsun, nəhəng adam. Milli qəhrəmanımızın məzarı var burada. Bəxşeyiş Paşayevdir. 92-ci ildə şəhadətə yüksəlib. Allah Bəxşeyiş Paşayevə də rəhmət eləsin. Ümumən bütün şəhidlərimizin ruhu şad olsun. Milli qəhrəmanlarımızın uyuduğu bu məzarlıqda diqqətimizi çəkən bir şey oldu. Burada gördüyümüz bütün bu qazıntılar hamısı məzarlar olub. Və erməni vandalları bütün məzarların hamısını açıblar və məzarlıqda uyuyan insanların ruhunu təhqir ediblər. Biz bunu gözlərimizlə müşahidə edirik. Demək ki, bütün məzarlar açılıbdır. Diqqətimizi çəkən bir obyekt oldu. Bu obyekt kafe kimi fəaliyyət göstərib. Daha çox əsgərlərin sığındığı yer idi bura. Kafe kimi istifadə edirdilər. Burada qustar üsullarla düzəldilmiş stollar, oturacaqlardır. Diqqət edin, yerdə içki qədəhləri, butulkaları burada ağacın dibində də var bir dənəsi. İçəri daxil oluruq. Təsəvvür edin, üfunət iyi həqiqətən də. Çox dəhşət üfunət iyi var burada. Baxın, erməni formasından tutmuş, geyindikləri qaloş, ayaqqabı, 2 dənə də kravatları var burada. İçəri həqiqətən bərbad gündədir. Əsgərlərin kafe də deməzdim mən bura. Çünki əslində heç kafeli də bir görkəmi yoxdur bura. Əsgərlərin yatdığı yerdir bax, hal-hazırda bura. Ağdamın mərkəzi küçələrinin birində belə bir mundarçı yerdə, belə bir üfunət olan bir yerdə erməni əsgərləri yaşayırmış, xidmət edirmiş. Həmin bu əsgər kafesinin arxasında isə sanki bütün dünyadan gizlədilmiş bir bağ dəydi gözümə. Bağın ucu bucağı demək olar ki, görünmürdü. Hazırda Ağdam sakinlərinin birinin işğal altında olmuş və azad olmuş
həyətindəyik, bağçasındayıq. Nar ağacları var. Fevral ayındayıq, fevral ayının ortalarındayıq. Buna baxmayaraq ağaclarda hələ də nar var və hamısı da demək olar ki, tam yetişmiş və gözəl formadadır. Bu da onu deməyə əsas verir ki, Ağdam həqiqətən də cənnət məkan olubdur. Ağdamın təbiətini belə məhv edən düşmən bu meyvə bağını məhv etməməsi gəlir mənbəyi kimi istifadəsindən xəbər verir. 30 ilə yaxındır ki, özlərini bu meyvə bağlarının sahibləri kimi aparan ermənilər artıq nəinki bu cənnət bağının barından yeyə biləcək, heç xəyallarında belə görə bilməyəcəklər. Diqqətimizi çəkən başqa bir ərazi oldu, bağ oldu. Karlyok bağı, ucu bucağı görsənmir. Əhməd, xahiş edirəm, bağın o birisi başında göstərərdin. Bağın həqiqətən də ucu bucağı görsənmir. Karlyok bağıdır. Ermənilər illərlə bu bağı qoruyub saxlayıblar. Məqsəd nədir? Məqsəd bütün Ermənistandan ixrac olunurdu. Hətta deyərdim ki, bəlkə də Ermənistandan xarici ölkələr də ixrac edilmişlər bunu. Fevral ayında Karlyok düzdür, bəziləri artıq xarab olubdu, amma üstündə hələ də yeyilə biləcəyin tapmaq mümkündür. Hazırda Ağdamın şəhərin mərkəzi küçələrindən birindəyik. Diqqət edin, bir dənə salamat ev yoxdur. Əksinə, yəni məqsədli şəkildə dağıdılmış evlər var. Yəni bu hansısa qıratın və ya mərminin düşməsi ilə dağılan evlər deyil. Məqsədli şəkildə sökülərək, daşları oğurlanaraq dağıdılmış yaşayış evlərdir. Baxın, üzü belə bütün şəhər həqiqətən də o deyildiyi kimi Qafqazın Xirosimasını xatırladır. Sanki bura nəhəng bir atom bombası düşmüş kimi, yəni hər yer dağılıb, viranə gününə qalıb. Hətta ağaclar belə məhvə məruz qalıbdır. İşğal. İşğal nədir? Bəşər tarixində insanların bir yeri, məkanı, dövləti, ərazini müharibə yolu ilə zəbt etməsidir. Bu işğalın kökündə isə hər birinin hansısa bir tələbat mütləq olub. Məsələn, yeni yaşamaq üçün ərazi, mütləq inkişaf üçün perspektiv vəd edən yerlər, nəticə etibarilə ehtiyac. Ermənilərin 30 ilə yaxın işğal etdiyi ərazilər isə işğalın başqa bir üzünü göstərir. Azad edilən ərazilər bizə bu işğalın bəşər tarixindəki işğallardan tamamilə fərqləndiyini göstərir. İşğaldan azad olunmuş Ağdamda mina təmizlənmə işləri sürətlə davam etdirilir. Hal-hazırda gördüyünüz minalar artıq çıxarılıb və məhv edilməyə hazırdır. Ağdam səfərim belə bitdi. Ancaq bu səfərdə gördüklərim məni nə qədər üzsə də rayonun əsirlikdən, əsarətdən qurtulduğunu görmək olduqca sevindirir və qürurlandırır. Ən əsası isə rayonun düşməndən kapitulyasiya ilə geri almağımız müharibənin böyük uğurlarından biri oldu. Çünki 30 ilə yaxın düşmən Ağdamda elə müdafiə sədləri qurmuşdu ki, burada çox şiddətli döyüşlər gedəcəkdi. Əziz Ağdam, əmin ol, sən yenə günəş şüaları ilə nurlanmış ağ ev olacaqsan.